Oğlum Mənanın 3 ay əvvəl ardıcıl olaraq 1 ay fasilə ilə su durğası oldu. Bu hal o yuxuda olanda baş verir. Sonra onu müayinələrdən keçirtdik, başını MRT elətdirdik. Nəticədə bəlli oldu ki, Mənanın başında xoş xassəli 2 cm ölçüsündə meningioma var. Bizim medianın məlumatına görə bu sözləri müğənni Mənanın atası, mexanatçı Namiq Məna qonaq olduğu bizimlə sən ictimai sosial proqramında deyib. Söz xiridarı oğlunun ağırlaşan səhhəti ilə bağlı bunları söyləyib. Oğlumun beynində meningioma aşkar olunduqdan sonra təşvişə düşdü. Şükürlər olsun ki, oğlum əməliyyat olundu, müalicələr aldı. Hər şey indi normaldır. Məna isə yuxuda sudruğa məni tutduğuna görə heç hiss etmirdim, heç nə. Yuxudan məni ayıldırdılar, mən də ayılırdım. 3 dəfə ara verə-verə sudruğam olub. Sözləri ilə sağlamlıq vəziyyətini ifadə edib.